Salam dəyərli izləyicilər, sizlərə 4 otaq super təmirli 2 sotda həyətə 2-3 maşın girə biləcək. Plus qaraja da 2 dənə maşın rahat girər. Belə bir evimizin təqdimatına gəlmişik. Evimizin qapısı birbaşa məhəlləyə açılır. Rahatlıqla maşın daxil ola bilir. Genişdir, məhəlləsi də genişdir. Qaraja qeyd elədim ki, 2-3 maşın rahat girər. Plus riger betonlarla tikilmiş evdir. Bax görürsən, hamısı kəmərlə atılıb. Atmalar 5.20-dir. Evimizin üst hissəsi laminatdır. Bura yay mətbəxi kimi istifadə olunur. Daxil olaq içəriyə, yerdən 15 daş kürsülüdür. Daxil olduğu yerimiz laminatdır. Gördüyünüz kimi koridor sistem, aboy lüstrlarına hər bir şey asılıb. Bura mətbəximiz, sağda qonaq otağı. Otaq ölçüləri çox genişdir. Kombi sistemi çəkilib, lüstrlar, aboy, hətta TV stendə qədər hər bir şey yığılıb. Bu da detski otaq. 3 yataq otağı, bir zal, bir mətbəx, 4 otaqlı, 6 qaraj ev. Qiymət 82 min. Yerləşmə yeri Binə qəsəbəsi, Ülvi yolu, elə bil 043 kafenin yanı.